Ay İslam, biz o verilişdə olsaq, bütün mahnıları taparıq deyən adamlar bu verilişdə heç finala da çıxa bilmirlər. Görək bu dəfə necə olacaq? Melaman efirdədir! Aman, aman, amayan, başladı Melaman. Birinci qonağımız cavanlıqdan bəri qoca roldan məşhur olan aktyor, senarist Elnur Hüseynov. Hoş gəlib, səfa gətirmişsiniz. İkinci iştirakçımız, kimdir? Mən özüm də bilmirdim. Prodüser Pələng ilə əlaqə saxladım. Pələng mənə dedi ki, çəkilin, Bəşir gəlir, aktrisa Ülfət Bəşir gəlir. Ülfət Bəşir! Üçüncü iştirakçımız, onu görəndə mən tanımadım. İmicində böyük dəyişikliklər eləmiş. Əməkdar artist Zaur Əmir Aslanov! Hoş gəlin, səfa gətirmişsiniz. Bilirəm ki, verilişimizə baxmışsınız. Çox iddialı gəlmişsiniz. Hərəniz özünüz özünüzdə, yəni bilirəm ki, qalib olmaq istəyirsiniz. Başlaya bilərik? Başlayaq. Baxırıq monitora. 12 musiqi səslənəcək, hərəsi 20 saniyə. Kim tez düyməni sıxıb düzgün cavab versə, 10 xal qazanacaq. Əgər düyməni sıxıb düzgün cavab verməsə, bir addım geridə bir musiqili cərimə olunacaq. Aydınsa başlayaq. Başlayaq. Başladıq. Birinci musiqimiz səslənsin. Buyurun, Zaur bəy. Biri sən, sən, biri mən. Verilişdə bizdən başqa da adamlar var. Mahnının adından sən. Bəs kim ifa edir? Məncə... İlk dəfə kim ifa edir bu mahnını? Çox adam ifa edir. Bu toylarda ifa olunur. Amma Nüşabə xanım deyəsən oxuyur. Tam doğru, bəli. Nüşabə xanım Ələsgərli, biri sən, sən, biri mən. Biri sən, sən, biri mən. Sən, sən, biri, mən ancaq bu yerini bilirəm. Davam edirik, ikinci musiqimi səslənsin. O yerini. İkisi də birdən aləm dəydi. Baxan kimi bilinir ki, Ülfət xanımla Elnur xarici estradaya belə daha çox qulaq asırlar. Birinci mən bastım. Təbii. Bəli, siz üçünüz yandı Ülfət xanım. Başa düşmədim, necə? Tony Braxton, Unbreak My Heart. Unbreak my heart. Gəl bir dənə qulaq asaq görək odur, yoxsa yox? Nə deyim mən? Mirai Keri. Mirai Keri, bəli. My all. Tapa bilmədi, ona görə də neyiniri? Dincəleyşin. Dincəleyşin hələli, iki nəfər yarışırsınız, bəli, kim düzgün cavab verməcə, dincəlir. Üçüncü musiqimi səslənsin. Tam olmamış musiqi, heç axıra kimi qulaq asmadı. Buyurun. Yamanca yorulmuşam mən. Yorulmuşam, bax, verilişə niyə gəlirsən, ay zaur. Dəm gəldim, istirahat edeyim sizin verilişdə, zövq alım sizin verilişdən. Aha, kim ifa edir, bax, musiqi? Eyyubdan başqa heç kim ifa etməyib, bəli. Bəlkə dəqiqləşdirəsiniz. Xeyr. Elə unuttum məni. Nə idi? Gözlərim yox. Yamanca yorulmuşam mən. Aha, gəl qulaq asaq görək, o diyor deyil. Yamanca yorulmuşam mən. Ay, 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 unuttum məni. Saxlaya, cavab deyil, yox, yox, yox. Bu o deyil, düz tapmadım, səhvdə, səhvdə. Eyyub bəy, düz tapdınız, amma... Unuttun məni. Unuttun məni. O mahnılar bir-birinə bənziyir. Ülfət xanım düz tapmışdı. Kəş burada olaydı. Qaydım yerimə. Ülfət xanım qaydı, Zaur bəy gedir istirahətə. Bəli, çox təsir. Məndə reaksiya biraz geçdi, deyəsən. Ha, reaksiya, bəli, bəli. Onbisini də tapmışdım bunda. Aha, davam edirik, indi görək. Görək, Ülfət xanım qayıtdı, necə qayıtdı, nə cür qayıtdı. Dördüncü musiqini səslənsin. Glukoza, takaya lüboz. Düzdür, bəli. Takaya lüboz, glukoza. Ülfət xanım necə istirahat edibsə, hazır glukozasını da gətirib özü ilə. Bəli, davam edirik. Beşinci musiqimiz səslənsin, Zaur bəy istirahatdan qayıdır. Bəli, artıq bir musiqili cərimə olunmuşdur. Qəsdən basıb yiyib istirahat edəcəm. İmkan vermirlər. Beşinci musiqi səslənsin. Arzulayırlar ki, bu verilişə düşsünlər. Gəlirlər, sonra da nota düşə bilmirlər. Gəlib etmək. Balamın bala balası, nananay nananay.
Allah saxlasın. Allah tüm balaları saxlasın. Düzdür, bəli. Abbas Bağırov balamın bala balası. Sulan Bey. O kadar, o kadar güzel ifa olunub ki adam originala artık dinlemek istemir yani. Aha, bu bundan sonra verir. Yani bu ifadan sonra originalı dinlemek istemiyorsun yani. Sarkazım. Da, da. Aha, bir şey hatırladım ki, her tapdığınız mahnıya 10 xal kazanırsınız. Mende artık neçə xaldır? Bilmirsiniz, neçəsini tapmışsınız? 20 xal. 2. 2. 2-sini tapmışsınız. Balamın balası. Ama Sonya Brexit'ini mən necə merak edeyim? Heç nə olmaz da. Mən Eyüb Yağıbovun mahnısını necə səhv sala bilərdim ki, hamı dillər əzbərdə mahnı. Heç nə olmaz. Tələsində. 6-cı musiqimi səslənir, diqqətli olun. İnanıram ki, hər biriniz bu musiqini eşitmişsiniz. Əllər düyməyə. Türk estradasıdır. Necə? Bağdat. Kimin bağında? Sizin başqa heç bir şey Bağdatda. Yapmadım bugün. Burada mənəm Bağdatda. Kör həlif. Ülfət xanım nə deyirdi? Mahnını okuyorum. Eyni mahnını hazır. Yeni seni sevməkdən başqa heç bir şey yapmadım bugün. Mahnı o tapdı, mən oxudum. Bəli, biz bir doğrudan komandayıq. Qəribə səslənir hə musiqi. Yəni bu qədər. Çok güzel seslenir, mükemmel. Ben böyle hele musiqiye yanaşma. Bir de kulağa sağ zahmet olmasa. Bir de kulağa sağ. Düzgün cevaba kulağa sağ. Bu bir şahiyyatı. Havalı şey. Olsun. Artık gençti ama Elnur tapdı. Tarkan. Verme. Hal geçsinden oğlanı. Hal geçsinden oğlanı. O halı biz xahiş edirik ikimiz. O halı ikimiz de xahiş edirik bu halı verir Elmur Bey. Bəli xahiş edirik. Çünkü bu ifanı tapmaq büyük bir... Doğrudan da, doğrudan da. Çok çetin idi. Elmur Bey. Yazılsın. 10 hal verdi Elmur Bey. Elmur Bey bu büyük bir kahramanlıktır. Doğrudan da halal olsun Elmur. Çok möhteşem, möhteşem. Ama zal istirahatə gelir. Çok xahiş edirik. Yaxşı edirəm. Yaxşı edirəm. Və 7-ci musiqimiz səslənsin. Diqqətli olaq. Bizim ifaçıdır. Əsl adı Ana xanımdır. Azərin. Azərin xanım. Səni itirəndən. Bəli. Zaur bilirdi, amma çox təsirlər olsun ki, cərimə olunmuşdur. Qayıdırsın Zaur bəy. Yenə də adamın özünki. Azərin xanım, səni itirəndən. Və 8-ci musiqimiz səslənir. Rus estradasıdır. Diqqətli olaq, Rus estradasına qulaq asırsınız, bilirəm. Bəli. Ən çox Elnur bəy qulaq asır. Zvezdə podnimayətsa vəşi. Aha, sonra. Zvezdə ne svodit suma. Aha. Alsu da. Pulum yoktu, alabilirim su. Alsu da. Значит, наступила зима, тот день, когда ты мне приснился. Приснился, yani ki приснилось тебе, Лена. Bir de dinleye göre oluyor. Zimni son, bəli. Bayağı da belə değil. Ay yok, hayır şeydi. Təkrar səslənən kimi bu xalq belə. Yok. Igor Krutoy. Piçalni Angel. Plagiat edir. Kim plagiat edir? Krutoy. Krutoy. Öz mahnılarını, bəli. İddiadı. Aha. Bəli. Yaxşı edir. Biz de bu plagiatı tapa bilmədiyiniz üçün istirahat edirik Zahar Bey. Yanmışdı. Bu veriliş ancaq istirahat edirsiniz. Dincəldiniz. İstirahat gözəldir. Gözəl. Bəlkə de Zahar Bey. Çox tələsir. Səbirli olun, narahat olmayın. Yəni birinci turun ikinci hissəsi var hələ. Mən sizə indim, baxın görürsünüz. Yəni darıxmayaq. 9-cu musiqini dinləyək. Səslənir Ülfət xanım, Elnur bəy. 9-cu musiqimiz səslənsin. Buyurun. Bizim sənətkarımız, xalq artistimiz. Buyur. Bəli. Nezakonçinin roman. Bu mahnını tapmasan Elnur, məndən incimən.
Görürsünüz, sonra mənə deyirsiniz ki... İnci məni başa düşə bilmədim. Tapmasan inci mə. Ha, inci mə, inci mə. İnci mə, inci mə. Tapmasan inci mə. Kim oxuyur? Niyamətli Musayev. Bəli, Niyamətli bəy Musayev. Respublikamızın xalq artisti. Düzdür, Zahar bəy qayıdır istirahətdən. Zahar bəy istirahətə gedən kimi... Elnur, Ülfət, burada xallar qazanır. 10-cu musiqimiz səslənir, diqqətli olaq. Xarici estradadır. Craig David. Bizim bir Insomnia. Craig David. Craig David, hə, insan. Hə, o qara gədə. Bəli. O qara gədə var, Craig. Elnurun dilinin ucunda idi. Sadəcə olaraq fikirləşdi. Bəli. İnanın ki, yox. Çox təəssüf. Bəli, davam edirik. Mən üzr istəyirəm, bu aranjmanları sonra götürə bilərəm. Mən istifadə edirəm. Yox, bu aranjman heç yerdə yoxdur. Yəni, heç mədə vermir onu. Yəni, birbaşa özlərindən götürmüşük ifaçılarım. Çox sağ olun. 11-ci musiqimiz səslənir, diqqətli olaq. Bəlkə də... Qalibaq. Deysən, ona yazılır xal. Ay, Ülfə. Bizdə Nuri oxuyub da, mən Nurini üstün tuturam da. Nuri sərinləndirici oxuyub, Ülfə eləyib, amma... Bəli, bəli, mənim üçün Nuri oxuyub. Düzdür, bəli. Nuri sərinləndirici. İçimə atıyorum. Söylədim, bilmirəm, adını, müəllifini, aranjmanızı, kimdir hamısını? Bəstəkar da deyə bilərsiniz. Yaxşı oğlanlar başqa, yaxşı oğlan. Əgər musiqinin adını bilməsəz, ifaçının da adını bilməsəz, bəstəkarın da adını bilməsəz, aranjmançının da adını bilməsəz, hansı studiyada yazılıb onu desəz, kifayətdir. Onu da demək olar. 12-ci musiqimiz səslənir, bir turun birinci səsinin. Məndən çox arxaya gedən olmadı, kimsə arxaya getmir, mən niyə böyle 12-ci musiqisi səslənir, diqqətli olaq. Nə pis sözlər danışır. Vay, vay, gözəl gözəy qızdır. Yine belə eləsin. Diyan gözlə gözlən. Burada rus dilində deyim ki, qalacaq. Elə mən də bilirdim, o mahnını. Bu qaydada mən də bilirdim əslində. Aha. Burada rus dilində nəsə deyir ki, qalacaq. Останусь пеплом на щеках, останусь ветром на руках, я для тебя такой останусь. Çox sağ olun, Xəfəm. Təşəkkür edirəm. Hansı filmin soundtrackidir? Hansı filmin soundtrackidir? Taksi 2. Onu mən yalan deyərəm. Nəsə deyin də, bir söz deyin. Bax, görürsünüz. O olmasın, bu olsun. Останусь пеплом на щеках. Da zor filmi. Düzdür! Bəli, Ülfət xanım 10 xal qazandı. Və hörməti tamaşaçılar, birinci turun birinci hissəsi yekunlaşdı. Xalları deyirəm, Elnur Hüseynov 20 xal. Ülfət Bəşir 30 xal. Zaur Əmrəslanov 20 xal. Bəli. Elnur bəy və Zahar bəy 20 xal, Ülfət xanım 30 xal, yaxşıdır. Ay can,
danışmadım doyunca. Benim balam kime neyler? Körpə bala kime neyler? Benim balam kime neyler? Uzu balam kime neyler? Gedirdim yavaş yavaş ayağım. Yavaş, yavaş ayağıma değdi taş. Ağaz, senden bana yar olmaz. Ay yar, ay yar, gel olan bacı kardeş. Ay yar, ay yar, senden bana yar olmaz. Gel olak bacı kardeş. Bakılı balasıyam, Bakı'da kalasıyam. Bakılı balasıyam, Bakı'da kalasıyam. Gedin o yara benim balam kime neyler? Körpə balam kime neyler? Kuzu balam kime neyler? Nazlı balam kime neyler? Benim balam körpə balam. Hey dostlar, aktör, senarist Elnur Hüseynov, aktrisamız Ülfət xanım Bəşir, gözəl ifaçı Zaur Əmrəslanov. Baxaq monitora, Avroviziya, teletamaşalar, türk mahnıları və Novruz Aslan yaradıcılığı. Deməli belə, birinci turun birinci hissəsində ən çox xalı Ülfət xanım topladığına görə Ülfət xanımla başlayırıq. Hansı xana? Avroviziya. Avroviziya neçə? 10, 20, 30, 40. 30 desən 30 xal qazanacaqsan, 40 desən 40, 10 desən 10, 20 desən 20. 30. 30. Avroviziya 30. Kənan Doğulu, Şəkirab Şəkərim. Düzdür, bəli. Mülfət xanım 30 xal qazandı. Kənan Doğulu, düzdür. Çox gözəl musiqi duyumunuz var, Ülfət xanım, maşallah. Maşallah. Yəni, xarici estrada, türk estradası, bizim mahnılar, yəni hamısı maşallah yaxşı bilir. Mən özüm melomanım, qıstaçı. Melomansız. Bəli. Özünüz əslində haradansız? Bakılıyam, Keşləliyəm. Hə, nə gözəl. Hə, Keşlədənsiz. Bəli. Hə, onda melavumen olarsınız. Ola bilər. Melaman mənəm, melavumen də sizsiz. Ona görə də sizlə də davam edirik elə. Buyurun. Avroviziya. Avroviziya neçə? 20. Avroviziya 20. Səslənsin. Müzik.
qalib olmuşdu bu mahnı. Amma na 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 mahnının adı nədir? Nə? Belə bir oyuncaqdı nəsə. Kök xanım oxumuşdu. Kök xanım ifa etmişdi. Dolu xanım ifa etmişdi. Amma çox şirin idi. 2-3 il bundan qabaq qalib olmuşdu. Yəni Dolu xanım idi, Şirin xanım idi. Ya Şirin zar. Variantlar səsləndirək. A variantı şənlik, B variantı düğün, C variantı nişan, D variantı toy. Onu bilirdiler İngilizce. Wedding. Ama wedding. Mahnının adı neydi? Wedding. Wedding yok. Wedding. Səsləndirdiklərimdən. Yox, hələ bizim dildə deyil. Nişan, ne dedi siz? A variantı neydi? Oyuncaq nədir? Toy. Toys. Bəs mən də deyirəm də, nişan. Toy, amma çox. Mahnının adı Toys. Toys, Toys. Mahnının adı Toys deyil, daha amma... Siz niyə... Bax, bax, siz tapmayaq. Yəni, niyə əziyyət çəkirik ki, tapmayaq. İslamla mübahisə edin. Strateq etmək istəyirsiniz deyəsən. Xeyr, Toy. Mahnının adı Toy'dur. Bəli, Netta, Toy. Qızın adı neydi? Netta. Netta. Bəli. Netta. Da Netta. Bəli, Netta, Toy. Davam edirik. Ülfət xanım. Avroviziya. 40. Buyurun. 40. Avroviziya 40. Səslənsin, görək. I'm running out scared tonight. I'm running out scared tonight. Özdə öz mahnımızdır. Bəli. Bəli, El və Niki ifa etmişdilər. Və bizə qalibiyyəti gətirmişdilər. Sən də patriot qızdır, maşallah. Bəli, düzdür. Eldar və Nicar. Amma bu aranjmanla oxsalar daha böyük uğur qazanardılar. Bu aranjman möhtəşəmdir. Gələn dəfə söz veriblər. Möhtəşəmdir. Bu aranjmanla gedəcəklər. İfaların bu aranjmanla gedəcəklər. Gəlin xanım seçməsin də, elə onu da tapsın. Heç nə narahat olmasınlar. Avroviziya 10. Yəni, Zaur bəy, siz də buradan... Tabaşaçılara söz verin ki, yəni bundan sonra öz ifalarınızı bizim aranjmana Mən sizdən xahiş elədim, onları mənə verəsiniz. Baş üstə, baş üstə nəzərə alarıq. Ülfət xanımla davam edirik, digər iştirakçıları yola salmaq istəyirik. Gəlin, gedək, Emir bəy. Avroviziya 10. Amma belə bir şey də var, yəni Ülfət xanım seçirsə, siz də düyməni sıxıb cavab verə bilərsiniz. Biz narahat eləmək istəmirik sizi. Aktyorumuzun adaşı ifa eləyib. Vaxtı ilə bizi təmsil ediblər Eurovision'da. Avroviziyada vaxtı ilə bizi təmsil ediblər. Aha, nə oxuyublar? Deyildir. Hələ də Day After Day. Day After Day deyil axı. Day After Day. Bəli, düzdür. Day After Day. Bəli. Nəqarəti deyildir, yəni... Mahnının əvvəli idi deyə sizi çatdırdı. Mən nə əllə danışmıyım. Mahnının əvvəli idi, yəni musiqinin əvvəli idi deyə sizi çaşdırdı ona görə. O qədər möhtəşəm aranjmandır. Zaur bəy, sizinlə davam edirik. Buyurun, hansı xana? Noruz Aslan. Noruz Aslan neçə? 40. 40. Səslənsin. Balans yaratmaq lazımdır. Bəli, Novruz Aslanın yaradıcılığını unuta bilməzsən. İlhamə Quliyeva arifir tarzına. İlhamə xanım Quliyeva, Allah rəhmət eləsin, ifa eləmişdir. Unuta bilməzsən. Unuta bilməzsən. Elnur bəy, sizdən davam edirik. Yaxşı. Ayrana bilirik, şokdan Elnur. Mən istəyirəm ki, əslində Elnur bəy, mən özüm tapmadım mahnını ki, Elnur bəy də iştirak eləsin. Elnur bəy də sizə hörmət elədi ki... Siz dediniz, biz inandıq. Elnur bəy də dedi ki, yaxşı deyil, ifaçının yanında mən niyə danışım? Bəli, sağ olsunlar, çox hörmət eləyirlər. Ülfət xanım istəyirdi desin, mən özüm belə elədim ki, sakin. Ülfət xanım bilir, bütün İlhamı xanımın yaradçılığını əzbər bilir. Niyə, küçək Əla, qəşək, teletamaşalar 10. Şurada. Həh, həh. Sən hocam, bir dəqiqə. Qırıldı. Tamaşanın adını da demək olar, tamaşanın adını da demək olar. Evləri çöndərən yar.
Düzdür, bəli. Evləri göndələn yar. Bravo. Görüş yeri. Bəli. Bravo. Elnur bəylə davam edirik. Buyurun. 20. Tele tamaşalar 20. Düzdür? Bəli. Səslənsin. Məşhur tele tamaşadır. Narahat olmuş. Qəşək. Bala, bəşə bala. Bəli, düzdür. Bak, ipucu verirəm sizə. Düyməni sıxın deyində. Üçünüzə də ipucu verirəm. Belə gəlmiş Bəli, bala, başa bəla, röya. Eldar Mansurov bəstəsi. Davam edir Elnur bəy. Buyurun, hazır. 30. 30, teletamaşalar 30. Nənəy nəy qala yala Nənəy nəy nəy yala O düşüb şirin cana Aha, bəli, bəli Mən bu yara neyləmişəm, ay gülüm Ay, sağ ol, düzdür, ifa düzdür Hansı tamaşadır? Bilmirəm Hə, vay, Elnur bilirdi Bilmirəm İndi qeydi alaq, yoxsa yox? Allah'tan. Mahnı okudum da. Mahnı okumanın əziyyəti. Yaxşı, deyib də bak, ifanı okudum. Bu kino tap verişi deyil ki. Elnur bəy də tamaşanın adındırsın, zəhmət olmasa. Elnur bəy də göz həkimi. Bəli, düzdür. Mənim kurs rəhbərimiz Zemfira Nərimanova orada oynayır. Al düşür. Bəli, bəli. Buradan salam deyirik. Ülfət xanım. Sizlə davam edirik. Buyurun. Elnur bəyin getdiyi yolu pozmayaraq, teletamaşalar 40. Tamam. Siz Elnur bəyin ayaqqabısını geyinə bilərsiniz, amma onun getdiyi yol... Ona söhbət olur. Davam eləyək. Davam eləyək. Əlim dəydi. Mənə sıxı işıq yansın, nəsə qaraqdır. Ətən günlərimi qaytaraydılar. Hansı tamaşadadır? Mən də xanıma qoşulacam. Yəni, tab bilmirəm hansı tamaşadır. Akif Sanzadənin. Bunu da bir az üm-üm eləyin, bir dəqiq olsun. Mənə bir çəkəlmə can söyləsəydin, tararan tararan, o bir çəkəlmə nəmin can verərdim. Ömrümü, günümü, pam-pam-pam-pam, dərd eyləsəydim. Qurban verəydim. Heç nə olmaz, üzr istəyirəm Ülfət xanıma görə. Düzdür, bəli! Bu sayılmır, tamaşana tapmıyor. Tamaşanın adı pəncərədə işıq. Heç dəxli var. Bəli. Hansı tamaşadır? Qurban verərdi, pəncərədə işıq. O mahnı olan tamaşadır. Zahur bəy, sizlə davam edirik. Buyurun, hansı xana? Novruz Aslan 30. Novruz Aslan yaradcılığı 30. Səslənsin. Buyur. Buyur, Elnur. Elə mən də bilirdim. Bax, o qaydada mən də bilirdim. Qaracilə. Düzdür, bəli! Bravisi. Eşq olsun. Görsünüz, aktor, senarist, melaman, Elnur Hüseynov. Elnur bəylə davam edirik. Düz tapdınız, Qaracilə, Elnur bəylə davam edirik. Olsun, Türk mahnıları 30. Türk mahnıları 30. Sağ ol. Bilmirəm, yəni olsun. Elə bil, bəy xanıma deyir. Xanım gedir, o da soruşur ki, hara gəlsən? Hara gəlsən gecə vaxtı? Gecə vaxtı hara gedirsən? Sual verir, qalmağa yerim var. Deyir, tapa bilmədiniz. Bəli. Əmrə altıq, gidəcək yerim mi var? Bəli. Tak edir. Əmrə altıq, gidəcək yerim mi var? Ülfət xanım, sizlə davam edirik. Avroviziya yoxdur, hə? Bitti artıq. Xarici mahnılar da yoxdur. Xarici mahnılar da yoxdur. Türk mahnıları və Novruz Aslan yaradılır. Bu da bizim gənçliyimiz.
Bilkim Türk mahnıları var. Türk mahnıları onda olsun. 10. 10. Türk mahnıları 10. Tiha yedir dersidir. Ne de? Damla, damla, da-na-na-na. Eşitməlisiniz mahnını, İlfət xanım? Xeyr. Yəqin o mahnını ingilis dilində eşitmişsiniz siz. Orhan ölməz, damla, damla. Orhan ölməsin onu, ölməsin onu. Tapa bilmədilər mahnını. Ay Orhan ölməz. Aman oğlan, aman. Davam edirik, Zaur bəy. Əşkin anaydan zaddan benim. Şin anay səslənəcək. Buyurun. Novruz Aslan 20. Novruz Aslan yaraşıq. Mən musiqiləri dinləməyi xoş deyirəm. Tapmasam da mən xoş deyirəm. Həzz alırsınız. Hə, həzz alıram, bəli. Gözəl, qəşəng. Əla. Xüsusən bu aranjmanda. Bəli. Onu gözləyirdim, he? Buyur. Yaşın nə fərqi var ki? Bəli, düzdür. Zahar artıq bilirdi, nə səslənəcək. Yaşın nə fərqi var ki? Allah rəhmət eləsin, İlhamə xanım Quliyeva ifa eləmişdi. Yaşın nə fərqi var ki? Davam edirik, Zaur bəy, buyurun. Bilirəm həyatım, sənə var. Belə davam edirik, yoxsa? Aha, bəli, bəli, bəli. Türk mahnıları 40. Olsun, səslənsin, dinləyək. Bilirsiniz, bilirsiniz. Xalq artistimiz ifa eləmişdi bu mahnını bir zamanlar. Aygün xanım Kazımova. Klipi də var idi. Əlində... Əlində çamadanı gedirdi. Nigarana. Kimdən nigaran siz abi? Nə bilim, hər şeydən, insanlardan da. O biraz dinamik idi, ritmik idi o mahnı. Məncə, yox. Depresiyondayım. Unutuldu. Sizə istirahət lazım. Aldatıldı. Yox, yox, tapdım da. Tapdım, depresiyondayım. Bəli, bəli, düzdür. Düzdür. Bir yerdəsiniz, bir yerdəsiniz. Sənlə sonra neyiniz? Depresiyonu hep unutuldum, mələdirəm Allah'ın. Allah'ın durdur. Zahar Bey, sizə davam edirik, buyurun. İkisi mənə qarşıdırlar, biləsiniz. Sizdə depresiyondan unutuldum, mələdirəm aldatıldım. Oradan deyirsiniz, nə vaxt olub bu? Mahnı oxuyuram. Diqqətli olun, Allah'ın anlatmasınlar. Yəni, baxaq monitora. Hansı xana? Türk mahnıları, yoxsa doğru? Türk mahnıları 20. Türk mahnıları 20. Səslənsin, dinləyək. Deyilərim ki, mutlu ol sevgilim, ben olmasam bilə, həyat gülsün sana. Sonra? Günahın boynunda, ağlayan bir cift göz bıraktın arkanda. Sevilirken bilmedin mi, ben söylərken gülmedin mi? Falımızda hasret var, ayrılık var demedin mi? Anlamazdım, anlamazdım. Xəstəlikdir də bu yanı. Ay, sağ ol. Sağ ol. Əziyyət çəkdin, amma o deyil. Çox təəssüf olsun. Zarafat edirəm. Düzdür, bəli. Düzdür. Yavuz. Yavuz Bingöl. Əyəl aranjmanı. Nisan Yağmuru. Novruz Aslan yaradıcılığı. 10 səslənir. Yəni, hər biriniz düyməni sıxır. Siz də, yəni, icazə verirəm, siz də sıxa bilərsiniz. Siz diqqətli olun. Üçünüz də səslənir. Sonuncu xalı kim götürdü, götürdü. Sağ olsun. Səslənir. Diqqətli olun. Hamı deyir, heç kimi tapa bilmir. Gedirəm, gözümdə həsrət yağışı. Gedirəm, gözümdə həsrət yağışı. Bitti, sağ ol. Mən də gedirəm deyə belə qalmışam. Mahnı sənə var deyə, gedirəm, mahnı apar. Və sonuncu musiqini tapa bilmədiniz. Xallar silinir. Faya qulaq asaq, gedirəm gözümdə. Həsrət, yağışı, yağışı. Və beləliklə, birinci turun ikinci hissəsi sona çatdı, hörmətlə başaçılar. Xanları nəzərimizə çatdırım, Elnur Hüseynov.
Seysen Xan. Ülfət Bəşir 150 xan. Zaur Əmir Əslanov 150 xan. Bəli. Elnur bəy. Çox təşəkkür olsun. Mənlə görüşmə. İstəməzdim belə olsun. Mən istəyərdim ki, üçünüz də ikinci tura keçid alasınız. Bu möhtəşəm trio idi axı. Amma istəyərdim üçünüz də ikinci turda oynayasınız. Qoy rejissorla məsləhət edin. Bəlkə üçündə oynadam ikinci turda. Üçümüz oynayaq, nə olar. Üçümüz daha maraqlıdır. Biz möhtəşəm trioyuq. Bir-birimizi tamamlayırıq. Yaxşı, hə, alınmır da. İki nəfər, üç nəfər sığmır ora. Qayda qanunları pozmayaq. Elnur bəy. Çox sağ olun, verilişimizə gəldiniz, iştirak elədiniz. Yəni, maşallah, bu qədər mahnıları tapdınız. Halal olsun, 80 xal qazan. Yəni, mənim ötəri bu şoxdur ki, bu qədər mahnı tapdınız. İkinci turumuz başladı dostlar. Aktrisa Ülfət Bəşir və Zaur Əmir Əslanov, gözəl ifaçı, əməkdar artist. Bura kimi gəlib çıxdıq.
Elnur bəy yola saldı 80 xalından. Çox pis oldum Elnurə görə. Baxırıq monitora. Monitorda bax, retro filmlər. Nailə Mirməmmədli yaradıcılığı və heyvanlar aləmi. Heyvanın adları olan musiqilər səslənəcək. Yəni tapmalısınız bunları. Deməli belə, bu turda xallarınız sıfırlanır. Yəni birinci turda nə xal toplamışdınızsa, o xal qaldı yerində. Sıfır xaldan başlayırıq. Kim tez 3 xal toplasa, o da qalibdir. Hər ikinizin birinci turda 150 xal olduğundan, indi Ülfət xanım xanımdır, gözəl xanımdır. Yəni bir jest eləyək, Ülfət xanımla başlayaq, mənə elə gəlir ki. Mən demirəm, amma yəni bəlkə zarbə edəcək, xeyr, mən özüm başlayıram. Yox, yox, razıyam. Razılaşırsın. Mən də qız bürcüyəm, amma heç nə olmaz. Başlayaq, Ülfət xanım. Buyurun, yox, birinci xananı seçək, zəhmət olmasın. Retro. Retro. İndi çarxı qəşəng bir dənə ürəklə hərəkətə gətirək. Görək, hansı rəqəmin üzərinə düşəcək. Yox da, biraz. Gözəl, 5. Yaxşıdır. Buna da şükür. 5 notdan ibarət musiqimiz səslənsin. Retro musiqi. Bir vaxt uşaq idik, dost idin mənə. Baş açıq ayağın gəzərdi bağlar. Düzdür, bəli. Əziz dostum. Rafiq Quliyev. Dost edin mənə, baş açıq ayağ yanı, gəzərdi bağları. Səni gördüm dostum. Ülfət xanım, nə qədər oxusuz elə bir xal öyrəcək. Ülfət xanım, 1-0 öndədir hələ ki. Davam edirik. Retro. Retro. Çarxı qəşən yenə də ürəklə hərəkətə gətirək. Görək, bu dəfə hansı rəqəmin üzərinə düşəcək? Yo. 3. Mümkün deyil bundan da. 3 notdan ibarət musiqi səslənir. Diqqətli olaq. Retro musiqidir, mahnıdır. Tapın görək, oxuyun. Necə başlayır? Hansı mahnı ilə başlayır əvvəldə? Bəlkə sonunu beyninizdə gətirə bilərsiniz özünüzü. Retro ancaq Azərbaycan musiqiləri. Bəli, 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 bizim musiqilərdir. Bir dənə not artıq səsləndirdim. Buyurun. Əgər bilməsəz, pas deyərsiniz. Bəlkə Zaur bəy bildi, səsləndirdi. Bir daha qulaq asma olar. Bir daha qulaq asa musiqiyə, yoxsa necə? Səslənsin. Səslənsin. Mən pas. İstəyirsinizsə, bir not sizə hədiyə edək. 3 notdur, bir not da əlavə elədi, olsun 4 not. Amma hər ikiniz aiddir. Kim tez tapdı, səsləndirdi, xal ona yazılacaq. Zəhmət olmasa, səslənsin. Heç küsməyin yeridirmi? Yəksirsən, əməni? Küsmə də, nə var ki? Ülfət xanım, düz deyir Zaur bəy. Mən bilmirəm. Bilmirsiniz. Valla bilmirəm. Amma deyirlər ki, düz deyir. Bir-bir, düzdür. İfaya qulaq asaq, düzgün İfaya qulaq asaq. Bəli, bir-bir, davam edirik. Zaur bəy, sizdən davam edirik, hansı xana? Nailə Mirməmmədli, mərhum bəstəkarımız. Allah rəhmət eləsin, Nailə xanım Mirməmmədli yaradıcı. Allah rəhmət eləsin. Çarxı hərəkətə gətirək, ürəklə. Proşlo dva dnya. Nə? Biraz şoka düşdüm də, nə olar ki? Ay. Yox. Yaxşıdır, yaxşıdır. 4. Allah bərəkət versin. Səslənsin. 4 deyil, 5-dir. 4-dür. Siz ucu səsinə baxın da. Axı, 5-ə düşür daha çox. Deyin də. Yox, əyri də axı. Niyə demirsiniz? Əyilmir, düz ortada durur. Ay, soba, uca bax. Gördün, 4-dür. Ayaq 4 olsun, yəs. Hə, 4-dür sizdə. Ana gəl. 4-dür sizdə isə, hava soyuqdur, bayra çıxmaq istəmirəm, ona görə 4 olsun. Hava soyuqdur, bayra çıxmaq istəmirəm, ona görə 4 olsun. Bəli. 4-dür üzərinə düşdü, səslənsin, diqqətli olaq.
Bilersen mi, bilersen mi, de gaytara bilersen mi? Kim ifa edeyim? Öten günlerimi. Birinci Samum grubu ifa edip, Nailə xanım yaratmışdı o grubu. Mənim dostlarım idi. Sonra Röya xanım ifa edip. En sevdiğim mahnıdır. Düzdür, bəli, 2-1. Niye ya? Notlar da mümkün değil abi. Niye? Bilersen mi ne gaytara bilersen mi? Açın şıkardı. Allah rahmet eylesin. Biz şıkardık. Mükemmel. Ela. 2-1. Zaur Bey öndədir. Devam edirik. Həm də Nailə xanımı yad etmək üçün çox sağ olun. Sizə də təşəkkür edirəm ki, mənə çox əziz bir insan idi. Nailə xanım Mirməmmədli. Nailə xanım Mirməmmədli yaradıcılığı. Devam edirik. Çarxı qəşşək bir hərəkət gətirək. Görək, hansı rəqəmin üzərinə çözək. Mənə gəlir ki, Zaur Bey üçün fərqi yoxdur. Yəni, üçün də üzərinə düşsə tapacaq, dördün də üzərinə. İkinin və keçin xanasının üzərinə düşsə, mənə elə gəlir ki, tapa bilməyəcək. Ülfət xanım, Ülfət xanım, davam edirik. Keçin xanası, bəli. Bəli. Okay. Yox, seçək. Nailə xanımdan tapmalıdır, yoxsa? Yox, yox, fərqi yoxdur. Başqa, okay. Yenidən... Filmlər. Filmlər. Filmlər həm xarici filmlər də ola bilər. Bizim filmlərdir. Yerli filmlər. Onda retro. Onda retro. Aha. Olsun retro. Çarxımız da hərəkətə gəldi. Gəl yenə qırmızıya düşər. Oo, 7 not. Amma bir şey də nəzərdə çatdırım ki, çox vaxt burada, məsələn, elə ifaçılar olub ki, musiqiləri əzbər biliblər. Amma Ülfət xanım, məsələn, aktrisa, məsələn, idmançı, olub ki, barabanla şansı gətirib. Barabanda şansı gətirib, çarxda şansı gətirib, düşüb 7 notun üzərinə tapıb. Ona görə çarx çox böyük burada önəm daşıyır Ülfət xanım. Ola bilər ki, siz qalib gələsiniz. Ola bilər Zaur bəy, ona görə demək olmaz. Səsdənsin, dinləyək 7 notdan ibarət retro musiqi. Mənə elə gəlir ki, Zaur bəy artıq bildi. Bildi, sonra da mən pas. O musiqini, yəni tələsmə, beynində o musiqi yadında qalsa, özün onu cəmləşdir, musiqi halına sal, bir oxu gör beynində. Gör, tanış gəlir sənə. Bir daha dinləmək şansın var? Bir daha dinləmək 7 not əslində yoxdur. Bir dəfə dinləyim də. O Zaur bəydən asıdır. Zaur bəy bir dəfə də dinləyək. Dinləyək. Zaur bəy, icazə verir. Bəli, əlbəttə, qoy dinləsin. Zaur bəy deyirsə, dinləmək olar. Buyurun, səslənsin. Çox, belə deyim sizə ki, dilimin ucundadır. Zaur bəy artıq bilir. İnanıram ki, səsləndirəcək. Ülfət xanım. Mənim ikinci bugün oxuduğum hansısa vaxtından söhbət gəlir. Bugün oxuduğum ikinci mahnının içində o söz var. Bugün oxuduğum ikinci mahnının içində o söz var. İlk dəfədir ki bir iştirakçı digər iştirakçıya kömək eləyir. Ya biz bu gün çox gözəl komanda oldu. Elmi bəyin getməyi də bizə çox. Aha. Onda buyursun Zaur bəy, Ülfət xanım. Gecə yaman uzundu. Vay, vay, gecə bilirdim bunu. Bilirdi. Ama səsləndirə bilmədim. Tapa bilmirəm belə notla. Düzdür, bəli. Zaur bəy 3-1 qalib gəldi. Düzgün ifaya qulaq asa, dinləyək. Gecə yaman uzundu. Ülfət xanım, mən bilirdim ki, siz bu musiqini dəfələrlə eşitmişsiniz. Sadəcə olaraq, bütün musiqiyə, bütün mahnıları eşitmişəm, amma bu notlarla tapa bilmədiniz. Tapa bilmədiniz. Amma sizə təşəkkür edirəm, çox sağ olun. Verilişimizə gəldiniz. İkinci tura kimi maşallah gəldiniz. Demək olar ki, qalibsiniz. Təşəkkür edirəm, çox sağ olun. Var olun, bu gözəl musiqi sədaları altında sizi yola salaq. Hər zaman siz gələsiniz, çox sağ olun. Çox sağ olun, şad olun, çox sağ olun. İçəri şəhərin mərd balasını gözləyir yolunu bizim bu yerlər Bakının anası İçəri şəhər gözləyir yolunu
şəhər. Ay gülüm, gözəlim, gəl gedək, gəzinək, gəzinək, gəzinək bizə mehriban köçələrdə. Ay gülüm, gözəlim, gəl gedək, gəzinək, gəzinək, gəzinək yenə biz bir yerdə. Yayılır ay ışığı yastı damlara, nağla bənzəyir yay axşamları. Gəl keçək evlərin arasından biz, toxunsun ərdaşa ələrimiz. Gəl keçək evlərin arasından biz, toxunsun ərdaşa ələrimiz. Ay gülüm, gözəlim, gəl gedək, gəzinək, gəzinək, gəzinək bizə mihriban köçələrdə. Ay gülüm, gözəlim, gəl gedək, gəzinək, gəzinək, gəzinək yenə biz bir yerdə. Qız qalasını, içəri şəhərin mərd balasını. Gözləyir yolunu bizim bu yerlər, Bakının anası içəri şəhər. Gözləyir yolunu bizim bu yerlər, Bakının anası içəri şəhər. Ay gülüm, gözəlim, gəl gedək, gəzinək, gəzinək, gəzinək bizə mehriban köçələrdə. Gözəlim, gəl gedək, gəzinək, gəzinək, gəzinək yenə biz bir yerdə. Yenə biz bir yerdə. Yenə biz bir yerdə. Sızanaqlar və yağlı dəri çox aktual problemlərdən biridir. Sızanaqları sıxmaq onların yayılmasına səbəb olur. Bu problemlərin həlli üçün yeni 11-də olan Temzogel maska xüsusi olaraq yaradılmış və unikal kosmoperin hesabına təsiri gücləndirilmişdir. Temzogel səpki və sızanaqları təmizləyir və yenidən əmələ gəlməsinin qarşısını alır. Pi vəzlərinə təsir edərək üzdəki yağlı parıltını aradan qaldırır. Həmçinin peeling effekti hesabına çapıq və ləkələrin azalmasına kömək edir. Temzogel maskasını apteklərdən soruşun. Bəli, hörmətli tamaşaçılar, Respublikamızın əməkdar artisti Zaur Əmraslanovla finaldayıq. Zaur bəy, təbrik edirəm, finala kimi gəlib çıxdınız. Şübhəm yox idi, yəni bilirdim ki, sözsüz mən sizə təşəkkür etmək istəyirəm bu verilişə görə. Çox zövq aldım, həm insanlardan, dostlarımızdan, həm sizdən, həm Xəzər ailəsindən. Və yaxşı ki, belə verilişlər artıq daha çox olmağa başlayır, daha gözəl olacaq. Çox sağ olun, var olun ki, verilişimizə təşrif buyurdunuz. Amma veriliş hələ bitməyib, davam edir, final oyunundayıq. Baxırıq monitora, 7 musiqi səslənəcək. Birinci musiqimiz 7 saniyə, ikinci 6, üçüncü 5, dördüncü 4, beşinci 3, altıncı 2, yettinci 1 saniyə. Aydın məsələn. İpucundan da kömək eləmək şansım var və bir musiqini ikinci dəfə dinləmək şansım da var. Bir də ki, musiqinin əgər adını dəqiq bilirsənsə, onu da səslənir. Bilmirsənsə, pas deyib, ikinci musiqiyə keçid alaq, onsuz da yenidən bir daha üzərindən keçəcəyi hər birini. Başlaya bilərik? Bəli. Başlayaq. Düyməni sıxmağa da ehtiyac yoxdur. Yəni, mahnıya, musiqiyə axıra kimi qulaq asıb, düzgün cavabı səsləndirə bilərsin. Birinci musiqimiz səslənsin. Hələlik qalsın, pas. Pas. İkinci musiqimiz səslənsin. Не грусти, мой друг. Не грусти, мой друг, ранимый. Мне с тобою полный кайф. Kimi payı? Aygün Kazımova. Bəli, düzdür. Aygün xanım Kazımova. Ya iti. Gözəl, yaxşı gedirik, maşallah. Üçüncü musiqimi səslənsin, 5 saniyəlik. Pas, keçək öbürsünə. Dördüncü musiqiyə keçid alaq, 4 saniyəlik.
xanım ifaçıdır, bizim ifaçıdır. Yəni bu xanım hal-hazırda Türkiyədə yaşayır. Keçək öbürsünə. Keçək Allah 5-ci musiqiyə, 3 saniyəli. Aha. Dostlar, məni unutmayın. Kim ifəliyib, kim ifəliyib? Nazənin xanım. Bəli, düzdür. Nazənin xanım, dostlar, məni unutmayın. 6-cı musiqimi səslədir 2 saniyəli. Bizim estradadır, gənc ifaçıdır. Avroviziyaya da getmişdi. Orada bizi təmsil eləmişdi. Keçək öbürsün. 7-ci musiqi səslənsin 1 saniyəli. Çox gözəl. Çox yaxşı. Bir də səsləndirə bilərik təkrar. Məncə xeyri yoxdur, çünki yəni ancaq o intro da giriş olanda hələ onsuz da musiqidən əsər ortası olsaydı, nəqarəti falan olsaydı, bir saniyəlik daha rahat olardı bəli. Səslənsin də, səslənsin bəlkə. Yaxşı. İkinci dəfə bəlkə nəsə tapdı. Bu ifaçı, ki ifaçıdır. Vaxt ilə bir qrupda ifa eləyirdi, qrupda da oxuyurdu. Maraqlı bir ləqəbi də var, şirin şəkər bir ləqəbi var. İfaçını bildim, amma mahnını tapa bilməyəcəm. Elçin Şipşirin. Mahnını necə? İfaçı Elçindir. Bəli, Elçin Şipşirin. Mahnı, mahnının adını indi bax sən demə, mən deməyim, bəs kim desin? Mahnının adı nədir? O desin. Aha. O var orada. O yoxdur. Elə. Mən artıq səsləndirdim. Mən demə, sən hə, biz deyək. Elçin Şipşirin, sən demə. Sən demə, sən demə. Bəli. Sən demə. Sayaq da düzdür. Qeyd elədik, qeyd aldıq. Düzdür. Sən demə. Elçin Şipşirin, sən demə. Sən demə. Və tapa bilmədiyimiz artısa bir 4 musiqi var ki, tapa bilməmişik. 1-ci, 3-cü, 4-cü və 6-cı. Yenidən üzərindən keçirik. 1-ci musiqimi səslənir 7 saniyəli. Bəli, Respublikamızın əməkdar artistidir. Elzə xanımın. Bəli. Elzə xanımın mahnısıdır. Aktyorlara həsr olunub. Bəli, bəli, bəli. Düzdür. Mən aktyoram. Milyon həyata gəlib, milyon dəfə ölərik. Üçüncü musiqimiz səslənir, 5 saniyəli. Yaraman, aman, aman. Bizim estradadır, kişi ifaçıdır. Çox maraqlıdır ki. Bu mahnıda rap da var. Arada bir rap da var, duet oxuyublar. Duetdir. Rapper. Rapperin adını da çəkə bilərəm. Elşad Xose. Səhər roxununa. Eşitmişsiniz yəqin ki. Hə, Samir. Necə? Düzgün cavab səsləndirin. Düzgün cavab. Çalışın, düzgün cavab səsləndirin. Eşitməmsiniz bu ifanı. Nəsə tanış gəlir, tanış gəlir. Amma yadınıza sala bilmirsiniz. Yox, bilmədim. Bilmədim. Yox, tapa bilmədim. Gəlin, qulaq asaq. İfa səslənsin. Səslənsin, qulaq asaq. Zamiq Hüseynov. Zamiq. Bəli, Zamiq Hüseynov və Elşad Xose. Zahur bəy, sizə təşəkkür edirəm. Çox sağ olun. Mən təşəkkür edirəm. Elə düşünməyin, siz qalib gəlmədi. Siz Melabanda bugün qalib sayılırsınız. Finala kimi gəlib çıxdınız. Hörmətli tamaşaçılar, bugünkü finalistimiz Respublikamızın əməkdar artisti Zahur Əmraslanov idi. Təşəkkür edirəm sizə, Zahur bəy. Siz də həftə içi 5 gün eyni saatda bizə baxmağı unutmayın. Hələlik!